Xalqımızın qan yaddaşına həkk olunan ən dəhşətli faciələrdən biri Kəlbəcər rayonunun Ağdaban kəndində törədilən faciədən 29 il ötür. Erməni quldurlarının vəhşiliyi nəticəsində 130 evdən ibarət kənd tamamilə yandırılıb, yüzlərlə kənd sakini işgəncələrə məruz qalıb, onlardan 67-si amansızlıqla qətlə yetirilib, 2 nəfər itkin düşüb, 17 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətlərinə məruz qalıb. Ümumiyyətlə, yüzlərlə kənd sakininin taliyində hələ də Ağdaban faciəsinin izləri qalmaqdadır. İnsanlarla yanaşı, həm də bu faciənin izləri tarixi abidələrdə də, tarixi məkanlarda da qalıb. Belə ki, Aşıq Qurbaninin oğlu Aşıq Şəmşirin ev muzeyi, eyni zamanda onun əli yazmaları, arxivi yandırılıb, tamamilə talan edilib. Azərbaycan ordusunun 44 günlük vətən müharibəsi nəticəsində əldə etdiyi zəfərlə bütün şəhidlərimizin, o cümlədən Ağdaban faciəsinin qurbanlarının qisası alındı. Mən bayaq qeyd elədiyim kimi, yüzlərlə Ağdaban sakininin həyatında bu faciənin izləri qalır və hal-hazırda müsahibim həmin faciənin izlərini daşıyan şəxslərdən biri Ağdaban sakini, o cümlədən Kəlbəcərin millət vəkili Aqil Məmmədovdur. Salam Aqil müəllim. Salam. Qeyd elədiyim kimi, bu faciənin izlərini siz də daşıyırsınız, bu faciənin şahidi olmuşsunuz. Ümumiyyətlə, necə xatırlayırsınız Ağdaban faciəsini? Görürsünüz, biz bugünə qədər, istər Kəlbəcər rayonun işğal günü olsun, istər Kəlbəcər rayonun Ağdaban kəndində törədilmiş faciənin il dönümləri olsun, hamısını bugünə qədər qeyd etmişik. Həqiqətən də o günlərə qayıtmaq, o anları xatırlamaq olduqca ağırdır, çətindir. Çünki ona görə çətindir ki, İnsanlar, günahsız insanlar qətlə yetirilib, evləri yandırılıb, işgəncələr verilib, insanları diri-diri oda atıblar, yandırıblar, orqanlarını kəsiblər. Yəni, bu cür faciələri əlbəttə xatırlamaq olduqca çox çətindir. Bunu elə başa düşürəm, hər bir kəs anlayır, amma həyat davam edir. Əvvəla, onu qeyd edəyim ki, bu cür hadisələri qeyd etmək ya da salmaq çox kədərlidir, ürək ağrısından yad eləmişik. Ona görə ki, bu keçən ilə qədər də, belə deyək, vətən müharibəsi də çaldığımız qələbiyə qədər torpaqlarımız işğal altındaydı. Şəhidlərimizin qanı alınmamışdı. Əzizlərimizin qəbirləri erməni tapdağındaydı. Ona görə həm də məcburi köşkün olaraq o anları qeyd edirdik. Ona görə bizim üçün çox ağır idi, çox kədərli idi o günləri qeyd etmək. Amma bugünkü gün tamam fərqli bir zamandır. Bilirsiniz, bəyək özünüz də qeyd elədiniz. 44 günlük vətən müharibəsi ərəfəsində əldə etdiyimiz şanlı zəfər artıq bizdə başqa bir ab-hava yaradır. Çünki artıq torpaqlarımız işğaldan azad olub, əzizlərimizin qəbri erməni tapdağından qurtarıb, torpaqlarımız artıq özümüzdədir. Artıq orada tinti quruculuq işlərinlə əlaqədər iri miqyaslı layihələrin icrasına başlanılıb demək olar. Bax, bu baxımdan indi o işğal günləri fərqli olaraq, yəni bir qalib ölkənin vətəndaşları olaraq qeyd edirik və şəhidlərimizin də ruhu şaddır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ümumiyyətlə, Azərbaycanın ərazi bütövlüyündə, müstəqilliyi uğrunda, süverenliyi uğrunda canlı qurban verən bütün şəhidlərimiz Allah rəhmət eləsin, qəbirləri nurla dolsun. Yaralı əskər və zabitlərimizə Allah şəfa versin. Əskər və qulluqda olan əskər və zabitlərimiz də Allah kömək olsun. Aqil müəllim, Ağdaban faciəsi Kəlbəcərin işğalından bir il əvvəl olub bu faciə. Ümumiyyətlə, ermənilərin məqsədi nə idi? Çünki onu da xatırlayaq ki, bu faciə, Ağdaban kəndində törədilən faciə Xocalı faciəsindən təxminən bir ay sonra baş verdi. Yəni, kənd buna hazırlıqlı deyildimi? Bilirsiniz, əvvəl onu qeyd edəyim ki, hadisələr cərəyan eləyəndən, yəni 1988-ci ildən 93-cü ilin aprel ayının əvvəllərinə qədər Kəlbəcər rayonu tam mühasirədə idi. Erməni silahlı qüvvələri həməşə çalışıblar ki, yəni hansız silahlı basqınlar vasitəsindən, digər vasitələrlə orada yaşayan əhalidə psixoloji gərginlik yarasınlar, onları qorxusunlar, onlar o ərazini tərk etsinlər. Ən əsas təsirlərdən də biri Ermənistan, yəni Basarkeçər rayonunun Kəlbəcərlərin həm sərhəd kəndləri azərbaycanlılardan ibarət idi. Və bilirsiniz, Qərbi Azərbaycanın sonuncu azərbaycanlıların məcburən oradan çıxarılması Kəlbəcərin durumunu bir az da ağırlaşdırdı. Yəni bu 5 il müddətində
mühasirədə olan Kəlbəcər rayonu və orada yaşayan əhaliler həqiqətən olduqca çox acınacaqlı çətinliklərlə üzləşmələrinə baxmayaraq bu 5 il müddətində o ağrıya, acıya torpaqların müdafiəsində sinə gəlirlər. O Qərbi Azərbaycandan Azərbaycanlılar hamısı təmizləndikdən sonra həqiqətən 136 kilometr əraziyə malik olan sərhədi qorumaq bir o qədər də çətinləşdi. Və 96 kilometrdə Dağlıq Qarabağın sərhədi var idi. Hər iki istiqamətdən təzyiqlər göstərilirdi. Və Kəlbəcəri bir dənə magistral yol gedirdi, yəni Aran tərəfdən. Tərtər, Ağdərə, Kəlbəcər magistral yolu o vaxt hadisələr başlayandan artıq Rus hərbi birləşmələrinin müşayiətinlə ancaq rayona gedib gəlmək mümkün idi. Və 89-cu ildə erməni silahlı qüvvələri həmin kolona hücum etdilər. Dədə Şəmşirin qızı Çimnaz xanım və orada digər şəhidlərimiz, ilkin şəhidlərimiz oldu. Və həmən ili, həmən adı gedən Kəlbəcər rayonun Ağdaban kəndində. Yəni Ağdaban kəndi deyəndə həməşə aşıq ozan sənətində öz dəsti xətləri olmuş şair Ağdabanlı Qurban və onun oğlu Dədə Şəmşirin kəndində törədilmiş erməni soyqırımından söhbət gedir. Həmən kənd sakinləri 1989-cu ildə həmən kəndə kəşfiyyata gəlmiş 7 erməni Tuf rayon mərkəzinə təhvil vermişlər. O vaxtki rəhbərlik təbii testələsi qərar çıxartdı ki, bunların məsələsi yəni, o vaxt Dağlıq Qarabağda aparılsın. Və 4 gündən sonra helikopter göndərərək rayon mərkəzindən onları götürürlər. Amma necə götürürlər? Əvvəla helikopterlər nəzərdə tutulmuş əraziyə yox, rayon stadionuna indilər, özləri bildiyi formada. Və həmən o 7 əsiri gətirdilər vertolyota, yəni helikopterə oturdurandan sonra dəl qalxmaq istədi və o vaxt orada yaşayan məktəbli uşaqlar o ətrafa toplaşmışdılar. Belə bildiyimizə görə, o müşahidə edənlər, şahid olanların deməyinə görə, onlar hansı formadasa qəfildən, belə deyək də, o vertolyotu yendirdilər aşağı, ora toplaşmış 8 az yaşlı uşağı qətlə yetirdilər. Və heç nə olmamış kimi, heç bir reaksiya vermədən onlar qalxıb həmən o erməni əsirlərini Dağlıq Qarabağa aparırlar. Yəni bu cür psixoloji təsirlər göstərməklə, silahlı baskılar etməklə, günahsız insanları qətlə yetirməklə, körpə uşaqları qətlə yetirməklə dinç əhalini qorxudaraq o ərazini tərk etməyə məcbur eləyirdilər. Və nəhayət, əlavə onu da qeyd edeyim ki, Ağdərə istiqamətdən Kəlbəcərə gedən magistral yol bağlandı. Elektrik xətti kəsildi. Bu 5 il müddətində insanlar yəni yolsuz, işıqsız, bir müddət Laçın yolundan istifadə olundu, hansı ki təzə çəkilmiş bir dağ yoluydu, sonra isə Mirov dağ yolu açıldı və s. Yəni o müddət ərzində o insanlar hər bir müsibətə qatlaşdılar. Və bəli, Kəlbəcərin işğalından bir il qabaq, yəni ki aprel ayının 7-sindən 8-sinə keçən gecə Çapar kəndi ilə, yəni Ağdərə rayonu Çapar kəndi ilə həmsərhədd olan Ağdaban kəndinə geniş miqyaslı hərbi əməliyyat keçirdilər. Və məqsəd ondan ibarət idi ki, kəndi tam mühasirəyə alsınlar, yəni sonralar aparılan təhlillər bunu göstərir və belə deyək də, o kənddə salamat adam qalmaz. Və postda hansı ki kənd cəmaatı və kəndin belə deyə o vaxt silah tutanları, eyni zamanda o könüllü dəstələrdən ibarət hərbiçilərimiz, yəni Ağdabanın müdafiəsi üçün əllərindən gələni edirdilər. Düzdür, lazımı səviyyədə, mərkəzləşmiş qaydada o belə deyək də müdafiə qurulmurdu. Amma belə deyək də öz gücləri daxilində müdafiəni təşkil etməyə çalışırdılar. Və əgər o postda onlar olmasaydı, səhər saat 6 radələrində o atışma olmasaydı, onlar istədikləri posta gəlib çatanda kənd tam mühasirədə qalacaqdı və o kənd cəmaatı Kəlbəcər istiqamətində çıxa bilməzdi. Və onlar təbii ki, özlərinə məxsus şəkildə çox qəddarlıqla kəndə daxil oldular, kəndi bütün evlərini yandırdılar, mal dövlətini qarət etdilər, əllərinə keçən günahsız qadınları, qocaları, uşaqları qəddarcasına qətli edədilər, ot tayasını yandırıb, orada əllərinə keçənləri ot tayasında yandırdılar. Aşıq Şəmşirin qardaşı Bəkir kişini öz ailəsi ilə birlikdə və Dədə Şəmşirin oğul nəvəsi ilə birlikdə həmən yaşadıqları evdə diri-diri yandırdılar. O biri qardaşı Qara kişini evlərindən bir az aralda qətlə yetirdilər.
bacısı nəvəsini, əmisi uşaq nəvələrini, yəni orada şəhid olanların əksəriyyəti, deyərdim ki, Dədə Şəmşir ocağına aid olan, düzdür, kənd cəmatı əksəriyyəti hamısı bir-birinə qohumdur, amma tam yaxın qohumları, yəni üstünlük təşkil edirdi. Yəni bu vəhşiliklər həqiqətən tarixdə misli görünməmiş soyqırımlarından biridir. Mən deyərdim, Xocalı hadisəsindən sonra bəlkə də ikinci, bax bu Ağdaban soyqırımı oldu, hansı ki ona biz hüquqi siyasi qiymət verilmədi o zamanlar. Nə Kəlbəcərin işğalıyla əlaqədar, nə Ağdabanın, Ağdabana törədilən faciələrlə əlaqədar. Amma sonra olu öndər ki, hakimiyyətə gəldikdən sonra, 1993-cü ildə hakimiyyətə qayıdıqdan sonra ölkədə olan o hərç mərcliyi qarşısı alındı. Qısa zamanda belə deyək də, idarə etmə mərkəzləşmiş qaydada aparıldı, orduda nizam-intizam yaranmağa başladı və s. Və 1996-cı ildə, aprel ayının birində Kəlbəcərlərlə keçirdiyi görüşdə Ulu Öndər belə bir söz işlətmişdi ki, bəli, bu faciə nə qədər ağrılı-acılı olsa da, nə qədər bizim üçün çətin olsa da, biz heç vaxt bu işğal günlərini, soyqırım günlərini unutmamalıyıq. Biz dünya ictimaiyyətinə, və özümüzün böyüyən nəslimizə, gələcək nəsillərə erməninin iç üzünü göstərməliyik ki, erməni hansı xislətin sahibidir, onlar nəyə qadirdir və bunu hər il qeyd etməliyik və daha geniş şəkildə qeyd etməliyik ki, dünya ictimaiyyəti, beynəlxalq qurumlar, dünya xalqları erməninin iç üzünü görsünlər. Bilirsiniz, bu günləri eyni zamanda Ulu Öndər o vaxtda 96-cı ildə Kəlbəcərlərlə görüşündə də vurgulamışdı ki, vaxt zaman gələcək ki, biz öz torpaqlarımızı işğaldan azad edəcək və bütün məcburi köşkünlərimiz öz ata-baba yurtlarına qayıdacaq. Çox şükürlər olsun. Bəli, cənab prezident 17 illik fəaliyyətində əldə etdiyi uğurlar, ölkəmizin inkişafı, dünya səviyyəsində tanınması, ordumuzda aparılan quruculuq işləri, ordumuza alınan müasir silah susatlar, ondan səmərəli qaydada istifadə olunması və s. bu günləri 30 ilə yaxın müddətdə o istihkamları quran Ermənistana sübut elədi ki, Ermənistan ordusu 20-30 il bundan qabaq yordu deyil. O zaman Azərbaycan ordusu müasir ordudur, Azərbaycan ordusu fiziki cəhətdən sağlam ordudur, psixoloji cəhətdən müharibəyə hazır ordudur, vətənini sevir və haqq mübarizəsindədir. Bilirsiniz, Birləşmiş Millətlər Təşkilatı o vaxt Kəlbəcərin işğaldan dərhal azad olmasıyla əlaqədar 822 saylı qətnamə qəbul etmişdi. Hansı ki, Ermənistan o qətnamələrin heç birinə məhəl qoymurdu, nəinki Kəlbəcərin əlaqədar qətnaməyə. Bugünlər Azərbaycan ordusu tək başına, öz gücü hesabına Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi qətnamələri icra etdi. Düzdür, bəzi dövlətlər bunu sinirə bilmir, amma bu günləri Azərbaycanın haqq sözünü alqışlayan, yanında olan dövlətlər də var. Mən onların hər birinə təşəkkür edirəm. Və belə deyək ki, artıq biz qayıdışla bağlı düşünürük. Ölkə rəhbəri işğaldan azad olmuş bölgələrimizdə müasir tələblərə cavab verən, ağıllı şəhər, ağıllı kənd konsepsiyasını həyata keçirmək üçün artıq lazımı tövsiyə tapşırıqları verib. İşğaldan azad olunan ilk kəndlərimizdə, qəsəbələrimizdə artıq iri miqyaslı layihələr həyata keçirilmək üzrədir. Kəlbəcərlə bağlı da artıq tövsiyə tapşırıqlarını verib. Bu yaxınlarda elə başa düşürəm ki, Göygöl rayonundan Kəlbəcərə gedəcək yeni avtomobil yolunun çəkilişinə başlanacaq. O da böyük bir layihədir. Yəni, gələcək üçün, Kəlbəcərin inkişafı üçün elə başa düşürəm, əlverişli bir layihədir. Və sonra da təbii ki, əvvəldən olan Ağdərə Kəlbəcər yolda bərpa olacaq. Eyni zamanda Kəlbəcərdə hava limanının tikintisi də nəzərdə tutulub. Orada bilirsiniz, Kəlbəcər rayonu həqiqətən yeraltı, yerüstü sərvətlərinə görə çox zəngin bir bölgədir və zaman vaxt gəldikcə, biz o səmərəli o yeraltı, yerüstü sərvətlərimizdən istifadə etdikcə, həmi bölgəmizin inkişafını öz müsbət təsirini göstərəcək. Həmi, belə deyək də, yeni bərpa olmuş dövlət sərhədlərimizdə tikinti quruculuq işlərinin yüksək səviyyədə aparılmasına dəstək olacaq və eyni zamanda rayonumuzda aparılacaq tikinti quruculuq işlərinə öz tövbəsini verəcək və rayonumuzun, Respublikamızın büdcəsinə də öz müsbət təsirini göstərəcəkdir. Təşəkkür edirəm, Aqil mənim. Çox sağ olun. Sağ olun. Müsahibimiz Kəlbəcər rayonunun millət vəkili Aqil Məmmədov idi. Qeyd edək ki, bugün Kəlbəcər rayonunun Ağdaban kəndində törədilən faciədən
törədilən soyqırımdan 29 il ötür. Bir daha qeyd eləyək ki, erməni quldurlarının törətdiyi vəhşilik nəticəsində 130 evdən ibarət Ağdaban kəndi tamamilə yandırılıb, yüzlərlə kənd sakini işgəncələrə məruz qalıb, 67 nəfər amansızlıqla qətlə yetirilib və 12 nəfər 2 nəfər itkin düşüb, 12 nəfərə isə ağır bədən xəsarətləri yetirilib. Azərbaycan ordusu 44 günlük vətən müharibəsi nəticəsində əldə etdiyi zəfərlə bütün şəhidlərimizin, o cümlədən Ağdaban qurbanlarının qisasını aldı. Belə, görüşənə dək.